Salam uşaqlar. Bu gün sizlərə futzaldan futzal hərəkətləri, evdə qalıb sağlam qalmaq üçün, sizin üçün evdə passiv olmamaq üçün sizin üçün hərəkətləri göstərəcəyik. Birinci isinmə hərəkətləri. For Africa. Samina, mina, eh, eh. Waka, waka, eh, eh. Samina, mina, sakalewa. Anawa, ah, ah. Samina, mina, eh, eh. Waka, waka, eh, eh. Samina, mina, sakalewa. It's time for Africa. İsimli hərəkətləri biraz elədik. İsimdən sonra topla hərəkətlər. Məsələn, futzalda ən əsası, məsələn, bizim qapımız buradırsa, bir ilk öncə taktikamız olur. Taktika yəni topu buradan çıxıb hücumu yaratmaq. Onun üçün yəni taktika məşqimizin taktikasıdır. Ən vacib olan da arxada topu öz qapımızın yanında çox saxlamaq deyil. Buradan uzaq tutmaqdır. Topla hərəkətlər ən yaxşı vacibdir. İyi topu hiss eləmək lazımdır. Topla hərəkətlər, məsələn, ayaq çölünün hərəkətlər. Tez pas oynamaq lazım. Ən vacib olan da hərəkət olmalı, texnikan yaxşı olmalıdır ki, top nə hərəkət edə bilsin. Ayınlı arxada da və qabaqda da. Qabaqda hərəkətlər, məsələn, lazımdır. Topla topu aparmaq qaydası var. Məsələn, ən çox ayağı altındandır futzal. Topu özümüzdə saxlamaq üçün ilk öncə top qəbul edəndə, pas veriləndə ayaq altınla qəbul etmək lazımdır. Futzalın ən birinci yoludur. Sonra topu özündə saxlamaq, məsələn, adi isim mərkəzə kimi o da lazımdır. Məsələn, məşq eləmək, topu çiləmək elə belə. Ondan sonra topla hərəkətlər, arxa-arxaya hərəkətlər. Listen to your dad, this is our motto. Your time to shine, don't wait in line. Sonra qabağa hərəkətlər. Növbəti hərəkətimiz oyuncunu allatmaq, yəni fintimizdir. Fintimiz göstəririk, diqqətlə baxın. Məsələn, gəldin oyuncu qabağında. Oyuncu qabağında məsələn, hərəkəti göstərdin, itopu apardın. Əsas oyuncunu yayındırmaqdır özündən. Oyuncunun istiqamətini dəyişmək ki, sənət özün üçün hazanda olsun. Eyni şey, məsələn, bir dəqiqə göstərir, gəldin, topla hərəkət, məsələn, göstərdin, apara bilərsən. Təzdə, məsələn, göstərib, apara bilərsən. Eyni bir şey, eyni bu hərəkətiniz futzalda, məsələn, çox istifadə olunan hərəkətlərdən biri də.
qapıcını və müdafiəçini yayındırmaq. Məsələn, zərbə göstəririk. Məsələn, zərbə çəkirsən topu. Bir dənə zərbə göstərib topu çəkirsən. Bu əsas oyunçu və qapıcını yayındırmaqdır. Rahat özün üçün rahat olub qapını, çərçivəni görüb zərbə vurmaqdır. Futzalda ən əsas olan şeylərdən də biri topu pası verib rahat tez açılmaqdır və topsuz hərəkət eləməkdir. Məsələn, top sizdə olaraq, top sizdə olanda pası məsələn verib hərəkət eləmək ki, öz rəqibi alladıb və öz oyunçundan topu götürüb hücuma qoşulmaq və top səndə olmaya-olmaya da yerindən topsuz hərəkət edib açılmaq yəni bu futzalın əsas bir şeylərindəndir. Hücumu tez yaratmaq və sonlandırmaq üçün ən rahat hərəkətlərdəndir. Və bizim bu məşqlərdən sonra tamamlayıcı hərəkətlərimiz mütləq olmalıdır ki, bədənimiz bərpa olunsun. Məsəl üçün, bir ayaq öndə. 4 saniyə, 5 saniyə qala bilər və o bir səyahat dəyişirik. Eyni bir hərəkət, bədən, əyaqlar çönür, bədən də çönür dizinə qabağa. Əyaqla diz eyni olmalıdır, düzlük olmalıdır. Bir ayaq diz önə, bir ayaq diz arxaya əllə pəncədən tutub dartırıq ki, bu ayağın dartılması üçün, bərpası üçün. Bərpa üçün davam hərəkətlərimiz, məsələn, otururuq yerə. Sağ əl, sağ ayaqda, ayaq düz qalır. Pəncəni özümüzə çəkirik ki, ayağın rahatlaşmaq üçün. Və sol əl, sol ayaqda, pəncədə. Yenə də ayaq düz qalır. 5 saniyə. Yaş edər. Eyni bir hərəkət, amma 2 əldə ayaqda. Və ayaqlar düz. Və sol ayaq arxaya, sağ ayaq önə. Ön əzələ və yenə də ayaq düz qalır, yenə də dartırıq. This time for Africa, jungle. 5 saniyə, təkrar sağ ayaq geriyə. Bugünkü məşqimiz bu qədər. Evdə qalın, idmandan qalmayın və sağlam qalın.